Prezident İlham Əliyev oktyabrın 3-də Tərtər şəhərində vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin smert raketləri ilə hücumu nəticəsində rayon sakini Sahib İsmailovun dağılmış evinə baxıb və onun əvəzinə inşa edilmiş yeni evdə yaradılan şəraitlə tanış olub. Ümumi 30 mindən çox mərmi düşüb, 16 min ev tərtərdir. İndi bərpa işləri necə gedir? Bərpa işləri demək olar ki, dağılan evlər 62 ev dağılmışdı. Ondan 36-sı tamamilə hazırdır tərtib. 26-sında son tamamlanmışlar bu yaxın günlərdə qutaracaq. Məndə arayışda göstərilir ki, Tərtərdə bərpa olunan yaşayış fondunun 84% artıq. Bəli, bəli. Təmin olunub, bəli. 84%. Yəni İctimai yaşayış binasının hamısı dam örtüyü də təmir olunub. Məktəblər necə? 17 məktəb burada 17 məktəbdə təmir olunub. Birisinin sərəncamla tikinti modul tipli tikilir, hazırdır. Birində 5 saylı şəhər məktəbi artıq layihə smeta sənədləri hazırlanıb. Bu yaxın günlərdə başlayacaq. Sonra sahibkarlıq obyektləri. Yüksəkdə 4 sahibkarlıq obyekti dağılmışdı. Onlar da artıq hamısı təmir olunub. 301 qeyri yaşayış sahəsi dağıdılmışdı. Sonra möhtərəm prezident, sizin sərəncamınızla bütün insanlara 6.202.000 manat əmlakına dəyən ziyanına görə kompensasiya ödənilib. 545 baş heyvan üçün kompensasiya ödənilib. Ümumilikdə 6.794.200 manat verilib. Hətta əkin sahəsinə düşüb ziyanlıq çəkənlərə də verilib. Yəni səngər qazılanlar, sonra mərmi çürük dağıdanlar, yəni bütün hamısı insan bütün təbəqələrin hamısına kompensasiyalar ödənilir. Nə ilə belə dolanırsınız? Nədir işiniz? Dolanırsın. Tehcili heyvandarlıq. Heyvandarlıq. Bəli. Malqara saxlayırsınız. Bəli. Ürəyimiz elə Kəlbəcərdir. Kəlbəcər kimi gözəl yer bəlkə də dünyada yoxdur. Dünyada yoxdur. Bəli, bəli. Hər burada bu şəkil çəkdirir. Vətən müharibəsi zamanı Tərtərdə ümumilikdə 16 mülki şəxs qətlə yetirilib, 63 nəfər isə yaralanıb. Müharibə zamanı həmçinin Tərtər şəhərdə daxil olmaqla rayonun 40 yaşayış məntəqəsi, 16777 tank, top, qrad, minamyot mərmisi, 21 qadağan olmuş raket atılıb. Nəticədə Tərtərdə 82 çox mərtəbəli yaşayış binasına, 5949 fərdi yaşayış evinə, 184 sahibkarlıq, 301 qeyri-yaşayış obyektinə, 16 məktəbə, 11 uşaq bağçasına, 1 texniki peşə məktəbi, 1 musiqi məktəbi, 30 inzibati bina və 30-a yaxın mədəniyyət və səhiyyə müəssisəsinə ziyan dəyib. Prezident İlham Əliyev rayon mərkəzində Ermənistan Silahlı Birləşmələri tərəfindən Tərtər rayonuna müxtəlif tipli reaktiv yaylım atəş sistemləri və artilleriya qurğularından atılmış mərmilərə baxıb.